Evet, et ol. Salam, hər vaxtınız xeyir. Azərbaycan Respublikasının vətəndaşları, Azərbaycan Respublikasının prezidenti, Azərbaycan Respublikasının Nazirlər Kabineti, Azərbaycan ölkəsinin, hökumətinin tüm məmurları. Mən müraciət edirəm. Goranboy rayonu, Zaki İsmayılov küçəsi, ev 56 ünvanında yaşayıram. Xanım Ön Məhəmməd Məhəmmədoğlu. Müraciətim ondan ötürdür ki, mənim bu gördüyünüz bu evin Zaki İsmayılov küçəsi 56'da 2014-cü ildən tikilib. Bu ev çartdı, evin hər yeri belə çartdı. İndi birazdan çəkəcək, göstərəcəyik. Məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, mən ikinci qrup əlləm. Azərbaycan Respublikasının müdafiəsi zamanı döyüş tapşırımı yerinə yetirərkən travma almışam, kəllə beyin travması. Şizofreniya diaqnozu qoyulub, Papalində, Məşdağada, Gəncə psixiatrik şöbəsində. Mən belə videolar çəkərkən, mən vətəndaşlardan xahiş edirəm, o videonun altına öz rəylərinizi yazanda biraz etika çərçivəsində rəylər yazın. Yəni, orada yazırsınız ki, şizofreniya xəstəsidir. Yaxşı, bunun səbəbini də yazın. Yazın ki, vətən uğrunda döyüşlərdə tapşırıq yerinə yetirərkən başından travmalı şizofreniya xəstəsi olub. Nə lazımdır insanın belə? Onun sağlamlıq, yəni kiminsə sağlamlığına görə birinin qılçası yoxdur, birinin qolu vətən uğrunda gedib, birinin belində travma var. Mənim şəxsən belində də travma var. Çinimdə də travma var, başımda da travma var. Mən bununla ki, məsələ eləyib, alçatmaq məqsədi ilə ona müraciət eləsəm, bu siz də düzgün çıxarmı? Azərbaycan Respublikasının Müdafiə Naziri Sahil Babayev Müdafiə Naziri ondan əvvəlki Müdafiə Naziri Müslümov mən dəfələrlə müraciət eləmişdim. Azərbaycan Respublikası Prezidentinin sərəncamları var. Mən qanunu poza bilmərəm. Mən 2019-cu il yanvar ayının birində, bir də 2021-ci il fevral ayının 6-sında əlillərin bütün növ pensiyaların, əlil pensiyalarının, digər pensiyaların 2019-cu ildə 15%, 2020-ci ildə 16% yüksəldilməsi nominal əmək maaşının yüksəlməsinin indeksləşdirilməsinə əsasən. Nəyə görə? Bu, mənim pensiyama tətbiq olunmuyor. Hörmətli Sosial Müdafiə Nazirliyinin işçiləri. Sosial Müdafiə Nazirliyinin nəzdində məşğulluq idarəsi var. Yaxınlaşmışam. 2016, 2017, 2018, 2019, 2020-ci illərdə, 2021-ci ilin özündə dəfələrlə 142 çağırış mərkəzindən müraciət eləmişəm. Mənim 2 dənə diplomum var. 4 dənə də sertifikatım var. Ali hərbi məktəb tutarmışam, bakalavr diplomum var. Administrator üzrə, vəzifə üzrə, yəni müəssisələrin idarə edilməsi, administrativ. Mən Azərbaycan Respublikasının prezidentindən xahiş edirəm. Mənə Sosial Müdafiə Məşğulluq İdarəsində verdiyim bütün əşya əmlak üzrə qeydiyyat var, registr, reestr, torpaq üzrə adıma heç bir torpaq sahəsinin olmaması var. Bu ev mənim anamın evdir, mənim müvəqqəti verir. Dövlətdən mənə ev verilməlidir. Verilmir 2011-ci ildən pensiyaya çıxmışam. Bu işlə təmin olunmadığıma görə xahiş edirəm, möhtərəm prezidentimiz mənə prezident aparatında öz yanında bir vəzifə versin. Mən ölkə iqtisadiyyatını qaldırmaq üçün innovativ təkliflərim var. Da Sosial Müdafiə Naziri Sahil Babayev kimi əlillərin pensiyasından kəstim, büdcəni artırdım deyib prezidentə orada çıxışlarının məndə hamısının yazısı var. İqtisadiyyatı qaldırmaq əvəzinə, kənd təsərrüfatını qaldırmaq əvəzinə. Əlillərin deyir ki, düzgün pensiya almayan əlillər qeyri-qanuni. Yaxşı,
O qeyri qanuni pensiya düzəldən məmurları da tapıb cəzalandırdınız mı? Ay Sahil Babayev. Cəzalandırmadınız. Möhtərəm Prezident, hər hansı bir idarədə, hər hansı bir hökumət təşkilatında hüquqi publik şəxs deyək ki, məsələn, hər hansı bir məmur vətəndaşa qarşı konstitusion hüquqlarını, konstitusion onun platforması var. Deputatın mı, vəzifəli şəxsin mi, vətəndaşın iqtisadi rifahını, əhalinin dolanışacağını yaxşılaşdırmaq əvəzinə, səhv addım atanda onu cəzalandırmaq yerinə işdən çıxardırsınız, vətəndaş da məhkəmə müraciət, mənim birinci özüm, Sosial Müdafiə Nazirindən də, Əmək Məşğulluq İdarəsinin işçilərindən də, Tariflər Şurasının düzgün olmayan suyun, qazın, işığın qiymətini qaldırıb limitlərini aşağı salması barədə o limit o mala verilir ki, talonla verilsin və pulsuz verilsin. Bəs biz, siz deyirdiniz, əhalinin sərvətidir, su, qaz, işıq. Bəs bu siqaret strateji əhəmiyyətli maldır. Nazirlər Kabinetinin 20 saylı qərarı ilə həmişə bu yanvar ayında qaldırılır bunun qiymətləri. Tariflər Şurası da həmişə suyun qiymətini qaldırır. Tariflər Şurası suyun qiymətini qaldıran kimi necə olursa suyun qiymətini avtomatik qaldırır bu hökumət məmurları. Amma prezidentin əmri 2019-cu il, 2021-ci il prezidentimizin ölkə prezidentinin sərəncamı yerinə yetirilmir. Pensiyaların qaldırılması barədə. Siz oradan televizordan deyirsiniz. 2019-cu ildə siz dekabr ayının 15-də dediniz, siz də çıxış elədiniz ki, ən aşağı minimum yaşayış səbəti olacaq 400 manat. Yaşayış tələbatı olacaq 300-400 manat. Bəs nə oldu? İndi yenə də 190 manatlı ilişib qalıbdır bu. Yaxşı, bir sual da ortaya çıxır. Əgər belədirsə, heç uzağa getmək lazım deyil. Bizim hörmətli icra hakimiyyəti Goranboy rayonunun deyir ki, əlillərin müdafiəsinin, yaşayış yerinin yaxşılaşdırılması üçün prezident büdcəsindən, sosial müdafiənin büdcəsindən, yaşat fondundan bizə heç bir vəsait ayrılmayıb. Əlillərin sosial müdafiəsi haqqında qanunda, əlillərin hüquqları haqqında qanunda, əlillərin hüquqlarının icrası, sosial müdafiəsinin icrası haqqında qanunda siz ölkə prezidenti İlham Əliyev orada yazıbsınız ki, müvafiq icra hakimiyyəti Azərbaycan Respublikasının prezidentidir. Mən də sizdən istəyirəm. Həmən qanunu əsasən. Mən qanunu poza bilmərəm. Həmən qanunumuz əsasən mən sizdən istəyirəm ki, möhtərəm prezident, mənə dəmir göndərin. 90 metr armatur lazımdır. 17 metr şivelər lazımdır. Bu evin sıxım, uçmasın. Ev qəzalı vəziyyətdədir. 112 qaynar xəttinə müraciət eləmişəm. 102 qaynar xəttinə müraciət eləmişəm. 142-yə müraciət eləmişəm. 112 fövqəladə hallardır. İşıq qaz durbasına bağlanıb, aprel ayının 6-sından qırılıb. İşıq işçiləri gəlib o işığı düzəltmirlər. Azərbaycan Respublikası Goranboy rayonunun elektrik şəbəkəsi, işıq satışı AEHC-nin müdürü Seymur Rüstəmovun adına məktubla müraciət eləmişəm. Lakin inzibati qaydada məktuba cavab vermək əvəzində məktuba cavab gəlməyib. Musayeva Pərvanə, ə qızı, yeri də yazıb, xəbərnaməyə qol çəkir, təhvil alır, lakin mən müraciət edirəm yenidən 199 qaynar xəttinə, amma nə fayda? Yəni, otur fikirləşirsən ki, birə, yəni başımı götürüm, qaçım, gedim mi, hara gedim? Gedim Bakıda işləyim, pul toparayım, gətirim bura, pulla mantiyor mu gətirim? Ona da mənim ixtiyarım yoxdur stopya mantiyor qaldırmağa. Mən qanunu poza bilmərəm. Goranboy rayonunun əhalisi hamısı o gün qazdan da ilə sudan da işçilər gəlib orada özlər də danışırlar ki ön yıxılsın deyil, ay kəsir. Qazın limitini endirdi, Tariflər Şurası, prezident də onu imzaladı. Deyir, biz büdcəyə qənaət edirik. İşığın da elə limitini endiribsiniz.
Mən sual verirəm. İşığı siz pulsuz, qazı pulsuz mu verirsiniz ki, əhaliyə limit qoysunuz? Yəni bunun bir qiyməti olmalıdır da. Qərarı verirsiniz, qərarda sonra dəyişikliklər edir aşağıdakı hökumət məmurları. Prezidentin sərəncamında dəyişilir. Deyir yox. O siz əgər bir prezident olaraq qərar verirsənsə ki, əgər maaşlar qalxsın 16%, pensiyalar qalxsın 16%, qiyməti qaldırırsan suyun qiymətini 120%. 40 qəpikdən 1 manata qalxdı suyun qiyməti. Yaxşı. Bu əhalinin nə qədər dolanış əzabı var ki, özünün şəxsi təsərrüfatını axı bu idarə edə bilmir, su ilə də təsərrüfatın hamısı. Qazla evini qızdıra bilmir. Meşələrin qırılmasını gətirib çıxardacaq bu. Ağacların qırılmasını gətirib çıxardacaq. Ətraf mühitin çirklənməsi demiş. Yoran çayının hamısı zibilxanadır. Bizim Zaki İsmailov küçəsində asfaltı qoydum bir yana. Asfalt çəkilmir 30 ildir. Dəmirdən zibil qabları var. Onusa da gətirib qoymurlar. Bizim Zaki İsmailov küçəsinin əhalisinin çoxusu komarkozda işləyir. Olarsa da onu demirlərmi? Mənim qonşum Elnurə xanım, Natiq bəy. Bunlar qonşum var mənim Xaqani Ziyadov. Bələdiyyədə işləyir, gətir torpaq dök. Mənə də deyir ki, sən də gətir torpaq dök. Küçənin option ümumiyyətlə də belə danışaq. Küçənin relyefinin təbii su axınının qarşısını alıb o relyefi dəyişmək mənim ona ixtiyarım yoxdur. Mən qanunu poza bilmərəm. Mən gətirib bura torpaq döksəm, mən özüm cinayət məsuliyyəti daşıyıram. Birincisi, heç buna imkanım da yoxdur. Dərmanlarımı mən gedib 95 aptekdən, digər Gəncənin, Bakının apteklərindən alıram. Goranboy rayon banisasında mənə dərman vermirlər. Mənim pensiyamın çoxusu dərmana gedir. 2019-cu il, 2018-ci ildə mən 142 qaynar xəttinə müraciət elədim, mərzə də yazdım. Mənim pensiyamı təzədən hesablatmışdılar. Hesabladılar. Məlum oldu ki, hər il mən 30 manat əksik pensiya alıranmış. Mənə dedilər ki, indən sonra sizə 30 manat əlavə karta pul vurulacaq, bu qədər də pensiya. Nəsə, bunu da yola verdilər, getdi. Amma 2019-cu ilin pensiya artımı ilə, yəni yanvar ayının 1-dəki, 2021-ci ilin fevral ayının 6-sındakı pensiya artımı mənim pensiyama tətbiq olunmur. Mən başqalarını deyə bilmərəm. Deyirlər, hamının pensiyasını verir. Vapşi, temboli, özü də bu ümumiyyətlə bir abırçılıqdır. Yaxşı, biz bir prezident olaraq Sahil Babayev sizə müraciət eləyəndə ki, əllərin pensiyalarını kəsmişik. Siz onlardan soruşdunuz mu ki, artımları, qalanların artımlarını mən sərəncam vermişəm. Artımlar tətbiq olunub bu, tətbiq olunmuyub bu. Məsəl üçün, Xamayev Məhərrəm Məhəmməd oğlu, mənə artım tətbiq olunmuyub. Məşğulluq idarəsində verdiyim mənim şəxsiyyət vəsqəmin surətidir, hərbi biletimin surətidir, diplomlarımın surətidir, adıma əşya əmlakın olmaması barədə. Bərdə, 7 saylı Bərdə regional əmlak torpağın reyestri idarəsindən 11 manat verib çıxarış eləmişəm. Yenə də eləyərəm. Lakin əvvəlki çıxarış axı itirilibdir məşğulluq idarəsində. Raul, Zaur, Əliyev, digərləri, İlham, onların işçiləri 2017-ci ildən, 2018-ci ildən ta 2021-ci ilə qədər. Özdə bir metodikası var bizim hökumətin. Tez məmurun adını yazır, hə, istifaya çıxdı. O yığdığını yığıbdır, indi də gedib kef eləyəcək. Onun yerinə gələn deyir ki, mən bilmirəm, sənətlər o köhnənin vaxtında itib. Bə sən necə təhvil təslim apardın, nə cür akt yazdın, nə cür protokollaşdırdın, vətəndaşların orada ardı siyasi yoxdur mu? Deyir, elektron alt sistemində. Elektron alt sistemi hələ bir qırağa kişi. Sənin nə kompüterdən başın çıxır, nə bir şeydən. O elektron alt sistemini kim tərtib edib Azərbaycanda? Hansı mütəxəssisdir? Onun adını mənə yazın, verin, görün. Mən soruşum, görün. Nə cür tərtib edib ki, sənətlər itirilir. Pensiya artımları tətbiq olunmur. Mənə 142-dən deyir ki, Müdafiə Nazirliyinə müraciət edin. Hərbi qulluqçular və hərbi rütbəlilər və vəzifələrlə iş idarəsi var. Oradan sizin maaşınızı, pensiyanızı oradan artırırlar. Prezidentin sərəncamında göstərilib ki, Sosial Müdafiə Naziri tərəfindən bütün pensiyalar artırılsın. Şo,
Yanvarın 1-dən 2019-cu il, fevralın 6-sından 2020-ci il. Hala bu 2021-ci ildə də artım var. Onu da eləməyibsiniz. Bunlar, bütün bu çatışmazlıqların fonunda yenidən biz qayıdırıq hara bu Goranboy rayonunun Zaki İsmail küçəsi Xamir Vataliyə Vəli qızının adına olan bu evin gəlib fövqəladədən sığortadan torpaq pulu verilir, ev pulu verilir, gəlib bir sənədləşdirmək. Bunu vətəndaş ikinci qrup əlil bunun dalından düşməli deyil ki. Əhalinin təsərrüfatının uçot kitabı var şəhər sovetində. O və sahə müvəkkili birlikdə tərtib olunmalıdır. Hər bir əlil şəxs işçi qüvvəsi neçə faizdirsə, nə qədərdirsə, neçənci ildə tərxis olunub. Mən yaxınlaşmışam. Onlar bildirməlidir. Evlərin vəziyyəti barədə, əlillərin yaşayış yeri barədə, yaşayış şəraiti barədə, Azərbaycan Respublikası Hərbi Xidmətə Çağırış Müdafiə Nazirliyinin Vankomatda, yəni komissarlıq, hərbi komissarlıq. Orada bizim sənədlərimiz olmalıdır. Onun bir sürəti olmalıdır, həmən hərbi rütbələrlə iş idarəsində. Və eyni zamanda onlar göndərməlidirlər Sosial Müdafiə Nazirliyinə hər il, hər 6 aydan bir. Tutuşdurulmalıdır, qarşılaşdırılmalıdır. Mən yaxınlaşmışam hamısına. Ancaq Goranboy rayonunun hərbi komissarlıq idarəsində şikayət, təklif, ərizə kitabı var. O yoxdur. Adı var, özünü götürüblər. Bu komissarlıqda mən hərbi qulluqçu olmuşam da. Mən 1999-cu ildən 2011-ci ilə qədər həm hərbi məktəb oxumuşam, həm hərbi xidmət eləmişəm, yaralanmışam, travma almışam. Mən iş axtarıram, mən vayinkomatda işləyə bilmirəm. Məni burada məşğulluqdan vayinkomata yönəldən yoxdur. Amma vayinkomatda hərbini qutarmayan, hərbi məktəb qutarmayan insanlar, hərbi mütəxəssis olmayan adamların çoxsu orada işləyir. Bunları araşdırın. Bütün bu çatışmazlıqlar onu göstərir ki, ölkədə düzgün kadr islahatı keçirilmir. Yenə də deyirəm, bu videonun altına yazanda kommentariyaları, o YouTube-un administrasiyası o kommentariyaları silir. Yəni, uqrozadır, təhdiddir. Şəxsiyyətin, ləyaqətin alçaldılmasına yönəlmiş sətiraltı ifadələr, bunların öz kommentariyalarınızı savadlı yazın. Bir balaca, yəni birini alçatmaq istəyən adam birinci növbədə özünü alçatmış sadəcə. Zəhmət olmasın indi yaxınlıqda. Mənim olanım bu desə betdir. 2011-ci ildən sonra tam bunu götürməmişəm. Dövlət mənə avtomobil də vermir. Rüstəm Budaqov. Fark Zeynəbov. Bu Goranboy mərkəzi balnisasının həkimləri dedi ki, sağ forma 88 düşmür. Niyə? Deyir şizofreniyasan, başdan xarabsan. Görsünüz də ki, şort çıxı evinsin dedi. Amma mənim şort çıxım çöldədir. Yəni bu, küçəyə də bir bax, küçəyə diqqətlə küçəni çək, küçədə asfalt yoxdur, işıqlandırma sistemi yoxdur, zəkdə uçmalı küçə, o falçıqı da çək, falçıqı da çək. Və burada bir sürə falçıqdır. Burada zibil xanadır. Burada bir dənə zibil qabı yoxdur. Bunu dəfələrlə müraciət edəmişik, dəfələrlə bildirmişik. Mən özüm də qonşularla toplu şəkildə 2017-ci il, 2018, 2019, 2021-ci ildə. Elçin Cahangirov, indi yaxda deputatın köməkçisidir. Orxan Əliyev, əlillərin sədri, əlillər cəmiyyətinin. Ona da yazmışam. Özü də deputatın yanındaydı. Bu çatışmazlıqların hamısını mən demişəm, çatdırmışam. Lakin dekabr ayının 16-sı, fevral ayının 15-i, mart ayının 11-i bu
Goranboy rayonunun deputatı Anar Məmmadova bildirdi, lakin bir nəticə olmadı. Bizim Pius yaxınlaşanda məşğulluq idarəsinə yaxud da deputata qəbul edəndə mən xahiş edirəm ki, protokolu, məni qəbul etməyiniz barədə protokolu mənə göstərin, verin. O söz verir, lakin protokolu vermir. Bizim Anar Məmmadova göndərdiyim mənim haradasa bir 50-yə yaxın məktub göndərmişəm. Yəni bir məktubun içində 50-yə yaxın. Gələn məktubların cavabları da sosial müdafiədən, hərbi nazirlikdən, məşğulluqdan, prezident aparatından heç məktubun cavabı gəlmir. Möhtərəm prezidentimiz İlham Əliyev bildirdi ki, yazın prezident aparatına. Yazırıq. Lakin gəlir yerdəki məmurlara ki, bu vətəndaş sizdən yazır. O da sizə nə tər baxar? Onun özündən yazmışdır. Təzdən bir də o baxsın. O zaten baxa bilmir. Deyir ki, mənim büdcədən ayrılmıyor. Ziraddin Əliyev var. Goranboy rayonunun sosial müdafiəsinin işçisi. Yaxınlaşdım, mən ona dedim. 2019-cu il idi. 2020-ci ildə də yaxın olmuş. 2019-da mənə dedi ki, dedim bəs prezident əmr verib ki, 80 manat kommunal xərclər ləğv olunub. Əlillərin, veteranların, kommunal xərcləri. Bunun yerinə 80 manat əlavə olunur baza hissəsinə, pensiyanın. Dedi, belə şey yoxdur. Bizə də əlillərin, veteranların pensiyasını 50 manatdan 80 manata qaldırmışam. Sosial müdafiə nazirliyi. Dedim, bəs prezident əmr verib. Dedi, prezident də bir gün belə danışır, bir gün belə danışır. İndi biz bu cür hökumət məmurlarının əlindən hara qaçaq? Yəni bu ölkədən çıxaq gedəkmi, yoxsa burada bir subordinasiya zənciri bir düzəldiləcəkmi? Bu korrupsiya haqqında 161-ə zəng edirəm, deyir bir məhkəməyə. Get, deyir videosunu çək. Videosunu da hansı orqanın gibi videosunu çəkə bilərsən ki, həmin orqanın müfəttişləri sənin üstünə hüzum çəkir. Qanun birini yazırsınız ki, heç kimin icazəsi olmadan onun mülkünü, mülkiyyətini çəkmək olmaz. İdarəni çəkmək olmaz dövlət idarəsini. Birində deyirsiniz ki, televizordakı gedin çəkin videosunu, yazın bizə sübutlarla. Bu da imkan vermir axı. Bizim gücümüz ona çatır ancaq ki, bax belə öz evimizin, küçəmizin vəziyyətini. Burada deyir, görünən kəndə nə bələdisi? Sən ağa, mən ağa, inəkləri kimsə ağa? Kimsə bu əlini, bu daşın altına qoymalıdır mı? Mənə deyirlər ki, bu küçəni gəlmiş, özünü çəkəcəklər. Mən qanunu pozanmaram, mən dövlətin yoluna, mən gəlib müdaxilə edə bilmərəm. Bəzilər kimi evimin çəpərini uçurduq, qabağa çəkənmərəm. Olmaz deyilən bir şey var. Olmazın böyründən zazor qoyub, mən cinayət törədə bilmərəm, qanunu poza bilmərəm. Dövlət məmuruna müraciət edirsən, otağına girsən, deyir, qapını döyür. Qapını döyürsən, deyir, gözdə. İçəri girsən, telefonla danışır. Hörmətsizlik edir, vətəndaşı görəndə yağa qalxmır. Banli səsində, idarələrində, hamısında. Məmur özünü elə aparır, elə bil. Bir də burada bir-iki dənə yazan var. Görən boyda. Cəmatın pulunu parasını alır, yazır ki, sənin işini düzəldəcəm, ictimai nəzarətən beləyəm, elə. Həmən məmurları da elə arxaya salan olardı. Nə təri? Məmur şikayət edir ki, gəlib mənim varımı, dövlətimi sayır. Ay, nə bilim, mənim otağıma girib, icazəsiz girib. O da götürüb verir məhkəməyə, bu da onun ərizəsini yazır, onun pulunu alır. Mən başımızı götürək, hara gələcək? Hara gələcək? Deyək ki, sən sağlığına qismət olsun. Diş həkimidir, var dövləti var, heç nəyə də ehtiyacı yoxdur. Bankomatda işləyənlərin çoxu varı dövlətli adamlardır. Heç nəyə ehtiyacı yoxdur. Biznesmenlərin çoxu hökumət məmurlarının adamlarıdır. Heç nəyə də ehtiyacları yoxdur, amma mənim nə iş yerim yoxdur, nə verdiyim sənədlər itib. Əlilərin yaşayışını yaxşılaşdırmaq haqqında. Yaxşı yadına düşdü. Bu yaxınlarda, yay aylarında Milli Məclisin bir yığıncağı olubdu, bir toplantısı. Əlilərin sosial müdafiəsi haqqında qanunu ləğv edibsiniz.
Kimlə niyə ləğv edirsiniz? Kəllərin hüququnu niyə pozur Milli Məclis? Milli Məclis vətəndaşın hüquqlarını qorumağa vəzir. Niyə qanunlarını tapdalayır, hüquqlarını? Hani mənim hüququm? Mən Azərbaycan Respublikasının vətəndaşı olaraq, əli şəxs olaraq öz hüquqlarımı tapa bilmirəm. Nayırıq. Yazmışam Konstitusiya Məhkəməsinə, deyir ver Goranboy Məhkəməsinə. Mən Nazirdən Goranboy Məhkəməsinə təşkilat edeyim. Nazirin və Tariflər Şurasının qərarını Konstitusiya Məhkəməsi ləğv edə bilər. Yerli məhkəmə nə tələb biləsin onu? Və eyni zamanda tariflərdən azad olunma haqqında elə Ali Məhkəmənin də Konstitusiya Məhkəməsinin də birgə qəbul elədiyi plenum qərarı məndə var. İnzibati dövlət hökumət məmurlarının qanun hüquq pozmalarından hüquqi şəxslərin, hüquq pozmalarının, fiziki şəxslərin inzibati qaydada məhkəmələrə müraciəti o halda mümkündür ki, yerli məhkəmələr ona baxa bilməsin. Mən də bunu eləmişəm. Və eyni zamanda istehlakçı hüquqlarının pozulması ilə əlaqədar məhkəməyə müraciətlər və veteranların müraciətləri dövlət rüsumundan azaddır. Elə o müraciətdə mülki prosesual məcəllənin 149, 150, 151, 157 maddələrinə əsasən bir iddiada bir neçə iddiaçı və bir iddiada bir neçə zabitə şəxs birləşdirilmiş vəziyyətdə istehlakçı hüquqlarının, vətəndaş hüquqlarının pozulması ilə əlaqədar Konstitusiya Məhkəməsinə müraciət olunub. Lakin Konstitusiya Məhkəməsi bunu geri qaytarır. Ümumiyyətlə, Azərbaycanda məhkəmə sistemində güclü dərin islahatlar keçirmək lazımdır. Elə qanunu pozan birinci məhkəmələrin özüdür. Vətəndaşa təhdid, telefonunu əlindən almaq. Orada göstərir ki, mülki məcəllədə göstərir ki, bu vətəndaşın mülkiyyəti heç bir şəkildə pozula bilməz. Bir səbəb olmalıdır. Vətəndaş o məhkəmədə iştirak eləyəndə məhkəmədə çəkiliş də apara bilər. Şəffaf olmalıdır məhkəmələr. Məhkəmənin toxunulmazlığı deməkdir ki, məhkəmə hüquq pozması deyilə bilər, hər şey deyilə bilər, ona heç kim toxunulmaz. Bəs Prezident İlham Əliyev buyurdu ki, heç bir hökumət məmuru toxunulmaz deyil. Azərbaycan Respublikası adından qərar yazır. Azərbaycan Respublikasının məhkəməsi. Hökumət adından yaza bilərsiniz. Respublika adından qərar yazılmaz. Bu sabahsızlığa son qoyun. Diqqətinizə görə təşəkkür edirəm.